Baxma mənim əzəşmə gəl, nə gəlib başıma. Deməli uşaqlar, bu gün Qurban olun millətimənin 60-cı bölümü ilə qarşınızdayam. Həqiqətən təbrik edirəm. 60-cı bölümə qədər sağ-salamat gəlib çıxa bildiyimizə görə özümə və sizə təbrik edirəm. Həqiqətən də siz olmasaydınız əgər bu seriya digər seriyalar kimi ölüb qutara bilərdi. Eyni ilə Etiraz seriyasının öldüyü kimi. Hələ də 5000 like gəlməyib o videoya. Deyirəm və Azərbaycan TikTok videolarına baxmağa gedirəm. Görüm mən nə tərəf videolar çıxacaq qabağımıza. Day nə varır? Os. Uzubul. Bilirəm ki, dayı səhvən dişimi dəyəcək, bir dənədir, qədrimdir. Dayı bu yaşda adrenalin yaşayır. Gəlmişəm zibil atmağa. Aha. Zibil attım. Amma ödüm boxuma qarşı tüklər demişəm. Bunun kim belə yığıbdı? Bu nədir? Bu niyə belə yığılıbdı? Dəli oldu mu? Bunların formasına uyğun bir zibil qabı var deyəməyib beləncik eləyiblər. Yoxsa bu nədir belə yəni? Nə mənası var ki? Mən olsam mən də qorxuram sən öl. Ünsiyyət qurmaqdan niyə çətinlik çəkirsən? Uşaqda izlədim sizce filmi. Heç biri danışmır, onu demə sənə şey. Mən də Oskar çöllərdə baxıram, Oskar çöllərdə də danışmırdılar. Siz hansılarına baxırsınız, uşaqlar yazın yorumlara. Qızların xoşuna gəlmək və bədənini formaya salmaq istəyirsənsə, tətbiqini yüklə. Sən əgər qızların xoşuna gəlmək üçün bədən yığmaq istəyirsənsə, heç o bədəni yığmasan yaxşıdır. Zarafat deyirəm, mən həqiqətən də yəni idmana qızların gözünə girmək üçün gedənlər var ya, yazıqlıq göstərəcəksiniz də başa düşürsən. İnsan sağlam olmağın və yaxud da ki, güclü olmağın dərdində deyil, qızları yaxşı görsənməyin dərdindədir. Durduq yerə qızlar. Məhəmməd, əgər mən zibil qabı olsaydım, mənə zibil atardın. Yox, sən niyə zibil atın mən? Yox, atmaram. Deməli mən zibil qabıyam. Ay Günay, niyə zibilə keçdim yenə mənə? Yaxşı, onda əgər mən Sevərəm Günay, vallahi çox sevərəm. Oyla sevərəm səni. deyəcəkdim ki, mən sənin keçmiş eksin olsaydım. Ay zibil altın qoy. Keçmiş eksim olsa, yox ki sevmərəm, yox. Amma mənəm. Səni sevərəm, hə. Amma mən sənin keçmiş eksinəm. Bax, sən keçmə. Bir də Sevərsən ya yox. mən sizə Allah haqqı mənim beynim bu şey. Gəl bura. Qaça qaç, axırda mən də qaçsam səni. Prosto saçdırı sualdır da, başa düşürsən. O suala bir sənə tərcah cavab vermək lazımdır. Bilmirəm. Həftənin günlərini gündəlik kimi sayırsan. 15'i nesin ne güne düşür? 15'i 1, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. İkinci gün. Sənə bir dənə söz deyim, həqiqətən də var ha, mən də belə sayıram. Məncə var ha, hamı belə sayır. Çünki hamı o gündəlikdən keçib də başa düşürsən. Siz də bu tipdə sayırsınız uşaqlar, yazın yorumlara. Hər kənddə belə yeriyən bir nəfər olur. İnsanların yerişini niyə lağa qoyursunuz? Başa düşmədim. Yəni insanların yerişini niyə lağa qoyursunuz? Zənci vurulsa məştab. Oğlum. Şəşli tostlarla seç, belə deyəsən. Mənim vaxtında oxuduğum məktəblər deyən bundan artıq deyildilər də vallahi. Vay, portalar rəngi niyə hərəsi birləşdilər? Bu nədir belə? Çilekli lollipop, limonlu lollipop. Qaqa, bütün lollipoplar sənin olsun. Xahiş edirəm, əl çək bizdən. Bu videodan sonra lollipopdan soydum və səni öl deyirəm. Lollipop nədir? Hər qruqda çöllü olmayan həmin o dost, hələ də çöllük mənasının nə olduğunu bilmirəm. Saçım sana. Zəhmət olmasın. Ala divara, zada. Əlindəki də yer atsaydı tam olacaqdı. Rəşid ya bu, bilirsiniz də yox. Ustan nə edir, sən özüm düzəldərəm dedikdən sonra düzəltdim. Görək nə düzəldi. Ala şey videosu yadıma düşdü, belə işıq düzəldirdi atası, hə. İşığı oradan çıxartdığın ağzına qoyur, sonra ağzına ora qoyur, hə. Oradan kulçoku vuranda, indi video baxım mən nədən bəhs edim nə başlayır. Nəysə video qoyacam bura. Zarafası real dizi razı saltları bu videoyu seçməyə. Belə trendlər seçən olsaydım mən də seçərdim bu Poco'yu akımını. Həqiqətən çox maraqlı akım idi. O, qoqaş nə var? El número 1, bebé. Bu Lokko evimizi yığacaq, sən öl deyirəm də yəni. Birazcık qaqa gez də sən qaldın gəlinlə. Sən də hansısa bir tema ilə məşğul ol ki, ev reklamları seçəsən, narahat olma. Sadəcə bir dənə uğur qazanman kifayətdir. Buna uğur demək düzgün desəcək. Aha, gəldi bizim Gülbadam. Everyone, I'm Gulbala. I am having a glass of water today. Oo. Ha. Başa düşürsüz də nədir? Deyir ki, su içirəm. Başa düşün, mən dərsin deyirəm amma. Deyir ki, su içirəm. Oy zübül, elə su istədim ya lan. Thanks for watching this video. Thanks for watching video uşaqlar. İndi atam bu videoya baxıb dedi, cəmaat uşaq ingiliscə danışır, sən danışa bilmirsən. Marşrutdakı o uşaq. Uşaqlarda utanmaq zat yoxdur da, sən öldürəm də. Qeyri-adi bir dənə adam görürlər ki, başlayırlar risk izləmə, 360 dərəcə kamera kimi, rəşid qızları görəndə elədiyi kimi. Marketdə aldığım hər məhsula qarşı anam. Az ondan niye yiysen? Çünkü şimdi saat pişmişti, bulka pişirmiştim. Ama ben size koyun rahat yiyin. Gözüme pişmişti bulka sevmem. Ne çok doğru pişirsen de o ben size koyayım da.
Dədəsiz sifət. Palma yağı var onun içində. TikTokda gör nələr deyirlər. Amma yox da heç nə, yağından danışırlar. Abi bu palma yağı söhbətim var. Bir aralar bizim evdə də çox fırlanırdı da bu söhbət palma yağı və atam gəlirdi bütün hər şeyin üstünə baxıb görmə palma yağı var yoxsa yoxdur. Palma yağı ümumiyyətlə nə qədər zərərli bir şeydir, nədir ki ümumiyyətlə? Gözlə bir dəqiqə çat kimsədən soruşaq ya bunu. Palma yağı nədir? Palma yağı tropik palma ağacının meyvəsindən alınan bitki yağıdır. Ucuz və uzun müddət xarab olmadığı üçün qida sənayesində çox istifadə olunur. Şirniyyatlar, fast food, yarım fabrik margarin, qızartmalar və s. Palma yağı təbii halda tam zərərlidir. Əsas problem sənaye emalı, yüksək temperaturda istifadə yaranır. Yəni yağın üstündə çoxlu proseslər gedəndən sonra təhlükəli olma riski olur. Ancaq normalda yəni çox təhlükəli bir şey deyil də, deyildiyinə qədər. Və yediyimiz nə xeyirdir, o da xeyir olaydı. Danışanda hekayənin qəribə effektləri ilə gücləndirən adam. Podla Robotidə gedirik. Pod mondraja düşdü, getdi, girdi maşına, daran. Qaqaş düşdü nəsə o yan bu yan danışır. Beyni çöndü qaqaşın qulağının dibinə bir dənə güp. Qaqaş yıxıldı yerə şap. Ha düzəm də. Ola 100. Azmi bu şey yaxşı, nədir bu? Hekayə çox zor gedirdi. O sırada hekayəni canlandırmaq vəziyyətində qalarsan. Uşaqlar da sonra gəldilər bu videoya bir dənə like atdılar. Sılıq. Sılıq nə? Belə ərgən olmadığıma görə, vaxtında belə bir ərgən olmadığıma görə özümə şükür edirəm. Bu arada ərgən deyəndə çox insan mən səhv başa düşür. Ərgənlik yaşında olmağın ayıb bir şey olduğunu dediyimi zənn edirlər. Normalda elə deyil. Burası ərgəncə hərəkət eləmək başqa şeydir. Daha bu şey ərgəncə hərəkət eləmək ya da ki utanası bir şeydir. Ulan qanada lab nədir biləsən Allah. Anamın yoxdur deyə şeyə atam kef elə deyə. Zaman AI-dən üçün istifadə edirlər, bizimkilər AI-dən üçün istifadə edirlər. Yaxşı yola gedirik, çünki ikimiz də baş çatmır. Rəşdən mən kor. Bu nə bığda la? Hansısa bir dənə rəssam mənə xatırlar. Baş çatmayan dostlarınızı göndərin bu videonu uşaqlar. Bu nədən? Yo istəmirəm. Qazi qardaşımıza yol qalır. Qazi qardaşımıza yol qalır. Excuse me, what's your name? Miraj. No, what's your real name? Miraj. No, what's your real name? Qəzənfər. Qəzənfər, bütün qəzənfərlər çıxdı videoda dislike atdılar. Nə qarsan la? Arada yolda mən də belə qəzənfərlər görürəm. Adam gözünün içinə elə bax, adam qorxur sən öldürən. Özü hər dəfəsində eyni yerdə, eyni bir dənə spot nöqtəsi var onların, hər dəfə orada spam olurlar. Əsgər getməmək üçün dostumun voyinkomata göstərdiyi performans. Vətəndaş, demisiniz ki, mən əsgər gedə bilmərəm. Səbəb? Hamiləyəm. Mən iki sərli bir səbəb. Hələ bunun üstündə bir də qaqaşı əsgər aparacaqlarsa nə deyim də? Durduq yerə Azərbaycanlılar. Nasıl qaz yiyib elə bil. Çox realdır, həqiqətən. Sən bir dənə söz deyəm, bunu bizim evdə olurdu. Mən ailə evində qalanda da. İndi olanda, indi belə adam şübhələr dedi. Qazı da açıq qapı, bir dəfə ölmüşəm bəlkə də. Cümlənin heç bir məntiqi əlaqəsi olmadı, fikir verdi. Necə oldu ki, o qədər qızın içindən məni seçdi? Kaş biz də belə nöqtə atış eləyib birini seçə bilsəydik. Nədən məşqin nice to meet you? Nə demək nice to meet you? Tanış olmalı deyirlər. Nice nədir? Qəşəng. Qəşəng, gözəl, xoş. Hə. Qəşəng tanış olmalılar. Salam gözəl tanış olmalılar. Əslində baxana var ha. Məntiqsiz bir şey demirəm bu arada. Nice-dan sonra virgül qoysaydı əgər, prosto to olmazdı da onda. Nəysə başım bura. Niyə zal da bu qədər uzun müddət qarsan? Bu videonun nə məqsəddən çəkildiyini deyə bilərəm, amma sübut eləyə bilmirəm. Ona görə heç deməyəcəm. Buyurun, keçin. Suyumuz gəlmirdi. Gətirdim ki, əlinizi silərsiniz. Ay zivil. Altın qoymaq Pro Max. Bu pişiyin adı son yediyin şey olsaydı nə olardı? Məndə xəncər olardı bu arada. Bayaq getdim özümə bir dənə yarpaq xəncəri pişirdim gəldim. Zarafat eləmirəm, amma sözün əsl mənasında deyirəm. Sizinki nə olardı uşaqlar yazın yorumlara. Bir gün Bəxtiyar Vahabzadə bir yerə tələsirmiş. Əlindəki bazarlığı da evə vermək lazım imiş. Qonşunu görüb ondan xahiş eləyir ki, ala bu bazarlığı bizim evə aparıb mən tələsirəm. Qonşu deyir ki, evdə kişi var. Bəxtiyar Vahabzadə cavab verir. Qapını döyən kişi olsun, evdə kişinin olub olmaması fərqi yox. Çox qəşəng, həqiqətən. Onu demək istəyir ki, sən özün əgər özünə inanırsansa və heç nə eləməyəcəyi bilirsənsə, niyə də evdə başqa bir kişinin olmasını istəyirsən? Sən nə qaracaqsan? Sadəcə gedib ora paketlərə qoyub gələcəksən də. Yəni evdə kişinin olmaması sənə qıdır ki. Qaqa, sən bunu başa düşməyəcək qədər həqiqətən də girzəkallısansa, belə soruşmaq ayıb olmasın ya da demək ayıb olmasın. Sən başını burax da, yəni sən TikTokda işlətmə. Bayram Nurlu Parisdən sonra başda ad gününü qeyd elədi. Allah, mən heç 21 yaşımı qeyd eləməmişəm. Gəlib Parisdən başqa ad günü qeyd edirlər. Baxıram bax bu videoya. İki gündə sənət camiyəmizdə elə bir viruslar baş alır ki, viruslardan qorunmaq üçün mən məsləhət görürəm ki, siz də bundan kosmosdan özünüzə gətirdirəsiniz. Elza deyil, elə bil Elon Musk. Elon Musk nədir la? Iron Man-dir. Bilirəm ki, sənə bu cəmaatla mırtdaşır. Cəmaat da elə bilir dəldir. Ay, yenə. El número 1. El número 1. Video tutmuş ki, Azərbaycanda kimin ağzında dişi yoxdursa lock oluyor. Bəlkə bir ümiddir, başa düşürsən. Bəlkə bizdə reklama çəkərlər ümidi ilə.
Əslində pis bir şey yoxdur. Yəni o dayının inşallah ayağına sürtmürdür. Ayağına sürtmürsə problem yoxdur. Ayaq iyi gəlir deyirlər ha pendirlərdən. Və işte tema bu deyə. Qonaqlıqda bizim çolaqlıq. Bu qardaş niyə hər dəfəsində yemək yeyəndə çıxır bizim qabağımıza? Qardaş hər dəfə nəsə videomuza çıxanda nəsə aşırdı kola, nəsə kola açmışdı. İndi Allah bilir nə yaşdı. Sən yemək yeməyin yaxşıdır. Heç kim. Mən 7 yaşında soyucunun işığının necə söndüyünü görmək çalışıram. Hələ sönmədi, o cibində qədər nətər olur o. Ay, o günlərdə bir sizdə oldu. Bir dənə video seçəcəkdim ki, gecə yemək pis olsaydı əgər, soyucuların içərisində niyə işıq var deyə bir dənə video seçmək istirdim. Hə. Onsa getdim yuxarı soyucumuzun içinə baxdım, soyucumuzun içində işıq yoxdur. O cür seçə bilməm bu videonu. Bu fikri verdim artıq. Blog elədim kimi siz seçə bilər. Ayıp olmasın deyə blog eləmədiyim sinif qrup yoldaşım Satsoma. Baxma mənim az yaşıma, gələnlər gəlib başıma. Yazarsız məzardaşıma, Oğuzun yo var. O var. Onu oxuyordum da qoysa çapalar qulağın dibinə. Yapışa divara sənə. İndicik yeni qızı düşməz. Ay, çəkdim mən də xahiş edirəm. 774 izləyicim var. Niyə özünü influencer kimi aparırsan? Əslində izləyicim, son 30 gündə 332.500 görüntüləmə. Mənə deyirlər ki, niyə özü influencer kimi aparırsan? Sadəcə 20.000 takipçisim var. O sırada profilim. 15-16 yaşlı qızın makyaj edib dırnaq qoyduğunu görünə millət. 15 yaşlı ailə tərəfindən evləndirilən qızdan şiddətli məruzə qaldığını görünə millət. Abi buna biri yazıb ki, buna cahillik deyirlər. Amma sən bir dənə söz deyim. Mən həqiqətən belə, mən deyəsən bu millətdən həqiqətən də deyiləm də. Çünki sən bir dənə söz deyim. Qızların tez evləndirilməsinə çox qətiyyən belə çox şiddətli şəkildə qarşıyam. Başa düşürsən? Yəni mən 18 yaşına gələn kimi ya da 16 yaşına gələn kimi bir qızı evindən atmaq üçün onu saxlayırdınsa, sən o qızı niyə böyütmüşdün ki, ya da o qızı niyə doğmuşdun ki? Sadəcə qohumlar dedi deyə. Nə oldu? Bir şey var hələ. Nə oldu? Sizin nə vaxt bir dənə olur? Nəvə görmək istəyirəm. Ya da ananızı tazlayacaq ki, nəvə görmək istəyirəm. Yəni buna görə siz uşaq sahibi olursunuzsa, siz uşaq sahibi olmayın. Siz yaxşı ana-baba deyilsiniz. Siz biabırçı bir insansınız. Başa düşürsən? Yəni sırf öz həyatınıza görə dünyaya gətirdiyiniz o qızın həyatını məhv edən insanlarsınız. Yəni sizin kimlərin nəsil kəsəsi həqiqətən də yaxşı olar. Belə insanlar Azərbaycanda o qədər çoxdular ki, hamısından bir utanıram da yəni. Hamısı oğru olub öz aləmində. Azərbaycanda 5-6 dənə tanınmış yaxşı oğru olub. Allah onları rəhmət eləsin. Sabdalanlar da 2-3 nəfər də Allah onların da canına dəyməsin. Hər yerindən tutan bir dənə 2 manata təsbih alır, barabuskoy gedir. Hələ kişi bilsən kimdir? Əlində 2 dənə sunkayla evin qapısını açandır. Kişi bilsən kimdir? Uşağının əli uzatdığı istədiyi bir şey uşağı üçün alandır. Kişi də odur, oğru da odur, barabuskoy da odur. Atamızdan, anamızdan bir manat alırsınız, çayçıya gedirəm, özü kişi hesab edirsiniz. Siz gör hansı dövrdə qalmışsınız, hələ hər şeyi o dövr deyil. Damat adından qırılır ki. Oğlanlar var ki, dağ kimi oğlanlardır, kasıbçılıqdan sınırlar ki. Kasıbçılıqdan gedib onun bunun evində fəhləli elirlər. Qaqaş nə zor danışdılar. O qədər qəşəng və əksiksiz danışdı ki, həqiqətən üstünə bir dənə söz deyə bilmərəm də bu videonun. Həqiqətən mükəmməl. Nəysə inşallah bu video bu qədər deyim. Nərəm sevdiyiniz bir video olmuşdur. Daha çox üçün bir dənə like atmağı unutmayın. Bu arada sən videoya 4000 like atmadınız. Buna görə də bu videonu 20 dəqiqə eləməyəcəm. Nağarım qoyduğumuz heç bir şey eləmir. Gələn videoda görüşmək But you're never gonna make it.